Gələn il turizm sektoru iş yükü baxımından gərgin olacaq. Bu il Azərbaycanda turizm sektorunda 2019-cu ilin rəqəmlərinə çatılacaq və turizmin bərpası prosesi yekunlaşacaq. Bunu Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan Qasımov, Azərbaycanın biznes mühiti və beynəlxalq reytinglər üzrə komissiyasının, turizmin inkişafı işçi qrupunun 2023-cü il fəaliyyət planının icra vəziyyəti və qarşıda duran prioritetlər mövzusunda keçirilən tədbir zamanı jurnalistlərə açıqlamasında bildirdi. Ötən il biz daha çox metodologiyanın öyrənilməsinə və qiymətləndirilməsinə həsr etmişdiksə, bu il artıq həmin o qiymətləndirilmə əsasında konkret tədbirlərin həyata keçirilməsi istiqamətində işlər görülük və əsas yanaşmalarımız ondan ibarətdir ki, onlayn ödənişlərlə bağlı işlərin sürətləndirilməsi, infrastruktur işlərinin sürətləndirilməsi, artırılması və ölkədə turizm investisiyalarının daha da artırılması istiqamətində işlər planlaşdırılıb və nəzərə tutulub. Bu gün də onunla bağlı əsas müzakirələr təşkil olunacaq. Azərbaycanda bilirsiniz ki, 2019-cu ildə COVID pandemiyasından sonrakı dövrdə Azərbaycana gələn turistlərin sayı 2019-da ən yüksək pik həddə idi. 3 milyon 200 nəfərə yaxın turist Azərbaycana gəlmişdi. Amma biz ötən illərdə bunun bərpası prosesində işlər görürük. İndiyə qədərki göstəricilərimiz onu deməyə əsas verir ki, kifayət qədər yaxşı artım tempimiz var. Ötən illə müqayisədə son ayda 36%-ə yaxın artım nəzərə alınıb, müşahidə edilib. Turizmin inkişafı işçi qrupunun rəhbəri Vüsal Şıxəliyev isə qeyd etdi ki, işçi qrupunun əsas mandatı və fəaliyyət sahəsi Dünya İqtisadi Forumunun hər il dərc etdiyi səyahət və turizmin inkişafı indeksinə fokuslanıb və bu göstəricilərin artırılması istiqamətində işlər görülür. Artıq turizmin inkişafı işçi qrupunun fəaliyyəti üzrə ötən il 14 əsas blok üzrə 75-dən çox tədbirin icrası təmin olunmuşdur və biz adiyyəti dövlət qurumları və özəl sektorun təmsilçilərinin iştirakı ilə bu tədbirlərin icra vəziyyətini müzakirə edərək, əsasən də bugünkü turizm sektorunun aktual problemləri, aktual məsələlərini qarşılıqlı maraqlı tərəflərin iştirakı əsasında təhlil edəcəyik və düşünürük ki, növbəti dövr üçün atacağımız addımları əlaqələndirmək və sinxronizasiya baxımından olduqca mühüm təşəbbüslərin icrasına nail olacaq. Tədbirdə turizm sektoruna dair aktual mövzular, o cümlədən səyahət və turizmin inkişafı indeksinin avtomobil icarəsi üzrə böyük şirkətlərin mövcudluğu, qısa müddətli kirayələrin sayı, rəqabətli turizm xidmətləri və digər alt indekslərinə dair müzakirələr və fikir mübadiləsi aparıldı. Bu sahədə əldə olunan nailiyyətlər, müasir çağırışlar, eləcə də işçi qrupunun növbəti dövr üzrə inkişaf prioritetləri və digər təşkilati məsələlər geniş müzakirə olundu.